Real'dasız. Biz ise orada izleyik. Yolumuz Cebrail rayonundadır. Diplomatik korpusun nümayəndələri ve bir sıra media işçileri hazırda Cebrail'e yola düşürler. Kadrlardan da görürsünüz, artık avtobuslar düzülüblər. Cebrail'e gideceğiz. Önce orada Mercan qəsəbəsində vəziyyətlə tanış olacaklar diplomatik korpusun nümayəndələri. Daha sonra isə şəhərin özünə gedəcəyik, yəni Cəbrayıl şəhərinə. Orada bilirsiniz, xeyli tarixi abidələr var. Həmin o tarixi abidələrə baxacaqlar. Xüsusilə də Xudafərin körpüsünə bağlı vəziyyəti öyrənəcəklər. Böyük tarixi keçmişi olan, böyük tarixi olan Xudafərin körpüsündəki necə həmin vəziyyəti öyrənərkən onun erməni işğalına necə məruz qalması ilə tanış olacaqlar. 30 ildən artıq bir müddətdə ermənilərin həmin ərazilərdə törətdiyi vandal cinayətləri öz gözləriyle görəcəklər. Daha sonra isə yolumuz Zəngilana olacaqdır. Zəngilanda Mincivan qəsəbəsinə gedəcəyik. Böyük bir qəsəbə olan Mincivanın vəziyyəti ilə tanış olacaqlar. Oradakı belə deyək, Zəngilandakı vəziyyətlə tanış olduqdan sonra isə təbii ki, qızıl yataqlarla bağlı, oradakı ümumi vəziyyətlə bağlı ətraflı bizə məlumat verəcəklər. Beləliklə, bizim Zəngilan son, yəni səfərimiz olacaqdır. Bu qədər hələlik, ümumi vəziyyəti biz sizin diqqətinizə çatdıracağıq, siz isə realda qalın.